Ala Resulüne salavat, Allahümme salli Muhammeden ve la alı seyyidine Muhammed. Euzü billahi mineşşeytanirracim. Kim? Ya ala sıratın müstakim. وجاء من المدينة رجل يسعى قال يا قوم اتبعوا المرسلين فاتخذ من دونه آلهة إني آمنت برسولنا محمد وعلى آله وصحبه أجمعين. اللهم ربنا يا ربنا تقبل إنك أنت السميع العليم وتب علينا إنك أنت التواب الرحيم واخذيني إلى نفسك بحقك أكرمك بارك لما يا أرحم الراحمين. اللهم بارك أرسل مثل ثواب إله نورا بسل الله قبول آية من هدية الفرقية. اللهم في المؤمنة والمؤمنات بنا Vüsal ve bu olursuz hediyelerdim aile tarafından, atalı kardeşler tarafından. Sen ruhu vasıyla ya Rabbim. Ya Rabbim merhumun ilahı mağfiret eyle, sahablarını ziyade eyle, yerde kanlara can sağlığı ve sabirler ihsan eyle. Amin ve bi hürmeti seyril suratil el-Fatiha. Bismillahirrahmanirrahim. Elhamdü Rabbil alemin. Er-Rahmanirrahim. Maliki yavmüddin ki enevdiken nasta'in.
İhtina sıratal mustaqima sıratal lezine el emte aleyhim gayril mağzub aleyhim ve lezzalin. Bismillahirrahmanirrahim. Kul vallahu ehed Allahu semed. Lem yelid ve lem yalad ve lem yakul. Bir rahmet yer hemen rahimin. Allahümme salli ala Muhammed. Allah rahmet eyle. Cennet yeri olsun. Kabrin nurla dolsun. Ruşa dolsun. Hava hoş olsun. Allah dünyamızı salamat eylesin. Allah sizlere eş eylemesin. Allah bütün şehitlere rahmet eylesin. Amin ya Rabbi. Yoldaşlar, bu bulağın ərsəyə gəlməsində özümüzün əziyyəti, özümüzün zəhməti günə olur. Burada iştirak zəhmət çəkən adamlardan birincisi bu layihəni hazırlayan rayonumuzun memarı Elman müəllimə təşəkkür edirəm. O heç bir təmənnasız bu layihəni hazırlayıb, verib bizi işləyir. Bu yerin hazırlanmasında qəhrəmanın əhəmiyyəti çox olub. Bundan sonra bunun qurulmasında daşdan hörülüb başa çatması üçün, bu figuranın verilməsi üçün Vüqar Abdullayevin əziyyəti böyük olubdur. Ona təşəkkür edirəm. Ona can sağlığı arzu edirəm. İkinci, bunun suanmasında Yenişən kəndinin cavanları, indi adlarının hamısını bilmirəm, onların əməyinə təşəkkür edirəm. Çox sağ olsunlar, heç bir təmənnasız onu eləyib veriblər. İkinci, bu ağ daşla onun figuraya gətirilməsində Kərimli kənd sakini Həzi. Kimi? Həzi. Həzinin böyük əməyi olubdur. Bu şəkillərin düzülüşündə, bu daşın düzəlməsində, bu bulağın tam istifadəyə verilməsində Həzinin böyük əməyi olub. Allah da ona can sağlığı, ailəsinə, özünə. Amin. Çox sağ olsun ki, onu heç bir təmənnasız eləyib verir. Bu çınqılın daşınmasında, buranın hamarlanmasında yenə qəhrəmanın, Eltonun, ondan sonra Vidadinin və adını bilmədiyim, burada mən görmədiyim indi bütün insanların hamısına təşəkkür eləyirəm. Halal xoşu, o xahiş eləyirəm, elədikləri zəhmətin halallığını versinlər. Halallığını. İkinci bir tərəfdən də daha mən ayrı nə deyə bilərəm. Burada adicə bir dənə su, bir lapatka bir çınqır daşıyan kim olubsa, mən görməmişəmsə də. Hamısına təşəkkür edirəm. Xalxal kənd cəmaatına təşəkkür edirəm. Çox sağ olsunlar ki, bu uşağı tək qoymuyor. Ona həmişə kömək edirlər. Elə ona kömək eləmək, mağa da kömək eləmək. Şəhidə hörmət eləmək. Sağ olun. Da bundan artıq mən nə deyə bilərəm. Kimin sözü varsa büyüsün, desin mənə görə şəhidə gör. Həm şəhidlər Allah rəhmət eləyir. Atamın sözünə qüvvət, əmək olan hər kəsə təşəkkür edirəm. Mən yaxşı bilirəm. Hər kəsə, kim nə, bir lafaqda qum, hər nəsə köməkli edirsə, Allahımızın canı sağ eləsin. Amin. Allah ballarının başı min gətirsin əvəzini verdi xeyir işlərlə. İndi o şəhətlərimizin hamısının şəhətliyini qoymuşuq, düzdür, hər yerdə yoxdur. Kənddə elə kənd sakinləri var ki, yəni oğul şəhətlər xiyabanı tanımır. Bu layihədə bir mənim də fikrim oldu ki, bildirdim ki, hamısı şəhətli olsun, gələn, gedən qoy bilsin ki, bizim də belə oğullarımız var. Düzdür, deməyən bir qismi başa düşmür bu oğulların çəkdiyi əziyyətdir. Amma 3 gün bundan qabaq mən qardaşımın şəhət olduğu yerdə olub, oradakı vəziyyəti görmüşəm. Nə çəkiblər, nə yer vuruşublar. Bizim burada ayaq üstə durmağımızın səbəbkarı bu oğlanlar. Bu qardaşların hesabına bu günlərin burada sərbəst dayanıb danışırıq. Allah hamısına qəni qəni rəhmət eləsin. Allah onlara cənnət qismət eləsin. Amin. Başqa valideynlərinə də, atalarına, analarına, bacı qardaşlarına Allah səbir etsin eləsin. Amin. Mən bu qədər. Halal halal xoşlar olsun. Nə əziyyətim olubsa öz haqqıma düşənə. Halal halal hamısı bütün şəhətlərimizə halallığını verirəm. Nəsə bir balaca tanıda bildimsə, nə xoş güzək ki, biz də onların elədiyinin milyonda yox, milyardda bir damcı nəsə bir şey tanıtmaq üçün elədiyimiz bir şeydir. Sağ olun, bu yağışda daha çox ləngiməyək. Bu yağışda əziyyət çəkib dayandığınız üçün, gəldiyiniz üçün hamımıza təşəkkür edirəm. Çox sağ olun. Sağ olun ki,
Məni tək qoymursunuz. Mən yığılırsınız. Mən nə deyim mən də bu rəhbərliyin öz işidir. Bakıda məsləhət bilmir ki, mən uşağımın qulağın açılışına, ya nəyinə qiymət versin, nə eləsin. O olan kim yaxşı. Allah rəhmət eləyə. Cəmi şəhidlərinə Allah rəhmət eləyə.